Hörmətli Azmil Avto izləyiciləri, hal-hazırda dəyərli müştərilərimizin avtomobillərini yükləyib, yollayırıq limana doğru. Dəyərli müştərilərimizin avtomobillərin sağ-salamat yüklədiyi bütün müştərilərimizə xeyirli uğurlu olsun. Azmil Avto seçdikləri üçün dərin təşəkkürlərimi bildirirəm. Siz də Çindən ən sərfəli qiymətlə və heç bir yerdə olmayan xidmətlərdən yararlanmaq istəyirsinizsə, yalnız və yalnız Azmil Avto'ya və yaxud da ki, Babək prospektində yerləşən elektromobil salonunuza müraciət edə bilərsiniz. Sifarişlərinizi Bakıda ofis tutub özünə rəsmi şirkət deyən dələduzlara etibar etməyin. Avtomobilinizi yalnız peşəkarlardan sifariş edin. Sağ olun, salamat qalın.